düşüb aşağıdan prezident aparatının qarşısından şikayətçiləri qəbul edirdilər. Onların qarşısında diz çökürdülər, onların əlini öpürdülər və şikayətə baxırdılar. Əgər biz 150 min adamla meydana çıxıb uşaq pulunu tələb etsək, həmin axşam uşaq pulunun verilməsi ilə bağlı sərəncam imzalanar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü, kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert, buna sübut kimi sonuncu keçirilən kütləvi aksiyadan sonra hakimiyyət nümayəndələrinin xalqın qarşısında hansı müsbət addımlar atdıqlarını xatırladıb. Əgər bizim müxalifətdə olanların sayı 100 min olarsa, yəni 7 dəfə az, YAP partiyasının üzvlərinin sayından 7 dəfə az, 100 min olarsa, tam səmimi deyirəm, biz bugün, deməli, uşaq pulunun verilməsi məsələsini gündəmə gətirib, elə həmin gündə bu məsələni gətirib. Biz hakimiyyətə mesaj göndərərik ki, bu 100 min ordu ilə biz sabah prezident aparatının qarşısına çıxırıq, və sizdən uşaq pulunun verilməsini, əgər verə bilmirsinizsə, onda istifa verib getməyinizi tələb edəcəyik. Təsəvvür edirsiniz, 100 min, deyək ki, müxalifət partiyasının üzvü çıxır prezident aparatının qarşısına, tələb edir uşaq pulunun verilməsini və təxminən bir o qədər və yaxud da 50% əlavə qoşulur onlara uşaq pulunun verilməsini tələb edir. Yəni, 150 min adamla biz əgər meydana çıxıb uşaq pulunun verilməsini tələb etsək, tam səmimi deyirəm. Həmin axşamı siz görəcəksiniz ki, sərəncam imzalanır. 2019-cu ilin 19 yanvarı unutmayıb. Baxın, nə baş verdi? Deməli, hələ meydana o mitingə gələnlərin hamısı, etirazçıların hamısı yerləşməmişdi. Bir hissəsi qalmışdı, deməli, stadiona girə bilməmişdi, qalmışdı küçədə. Onlar nə qışqırdılar? Onlar istifa şüarıdır və onların sayı çox olduğu üçün 2019-cu ilin mart aylarında hökumət rayonlara, ölkə başçısı rayonlara səfər etdi, Aksuya, yəni xatırlayırsınız. Orada əhalini dinlədi, heç görmüşdünüz əvvəllər ölkə başçısı geçsin, geniş kütlənin içində onlardan deyək ki, problemlərinlə maraqlansın. Onların ərzəsini toplasın və prezident aparatında işləyənlər düşüb aşağıdan prezident aparatının qarşısından şikayətçiləri qəbul edirdilər. Onların qarşısında diz çökürdülər, onların əlini öpürdülər və şikayətə baxırdılar. Nəyə görə? Ona görə ki, onlar güc gördülər stadionda. Onları o istifa şurası, istifa deməli şuarı çox ciddi narahat etmişdi. İndi təsəvvür edirsiniz, o vaxt təxminən bir 30 minə yaxın adam idi. İndi 150 min adamla görün bu ölkədə hansı işləri görmək olar? Biz hökuməti vadar edək. Yeni işlər yerlərinin yaradılmasından bağlı, ölkədə biznes mühitinin yaxşılaşdırılmasından bağlı, uşaq pullarının verilməsindən bağlı, deyək ki, səhiyyənin səviyyəsinin yaxşılaşdırılmasından bağlı, onda olar xalq hakimiyyəti.